Biri var idi, biri yox idi. Bir balaca qızcığaz var idi. O, qaraşın, uzun saç, sakit və gülərüz qızı idi. Ailəsi tərəfindən çox sevilirdi. Amma o qədər sakit idi ki, yoldaşlarla ünsiyyət qura bilmirdi. Hər gün dərsdə tək oturar, dərs bitdikdə evə gedərdi. Bu qızcığazın bir dərdi var idi. O dərd ki, onun içini hey yiyib bitirirdi. O, bir gün anasının yanına gəlib deyir. Ana, mən dərslərimi nə qədər oxusam da, qiymətlərim aşağıdır. Mən dərslərimi danışa bilmədikdə, yoldaşlarım mənə gülür. Mən çox üzülürəm. Anası deyir. Qızım, sən heç narahat olma. Sən dərslərini hər gün oxu. Gün gələcək, bu əziyyətin yerdə qalmayacaq. Balaca qızcığaz anasının bu sözlərinə inanıb, özünə gəlir. O, hər gün oxuyur, hər gün əziyyət çəkir. Günlər beləcə keçib gedir. İllər sonra məzun olur və uşaqlıqdan arzusunda olduğu peşəyə qəbul olur. Və bir gün anasının yanına gəlir və deyir, Ana, bu uğurumu sənə borcluyam. Sən olmasaydın, mən bu yerlərə gəlməzdim. Sənin mənə dəstəyin, inamın sayəsində mən arzusunda olduğum peşəyə qəbul oldum. O, anasına, yaxşı ki varsan deyib, onu bərk-bərk qucaqlayıb, öpür, bağrına basır.